Salam, hoş gördük əziz izləyicilər. Siz Yeni Azərbaycan Partiyası Neftçala rayon təşkilatı tərəfindən ərsiyə gətirilən müzakirə saatı layihəsi çərçivəsində növbəti verilişi izləyirsiniz. Bugünkü verilişimiz də ənənəvi verilişlər kimi məhz günün hadisəsinə həsr olunub, günün aktual mövzusu isə məhz Milli Qurtuluş günüdür. Milli Qurtuluş günü bu il bizim üçün əvvəlki illərə nisbətən daha çox aktualdır. Çünki ötən il Cənab Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə Ulu Öndər Heydər Əliyevin 100 illik yubiley münasibəti ilə 2023-cü il Heydər Əliyev ilə elan olunub. Paralel olaraq bugün müzakirə edəcəyimiz Milli Qurtuluş günü birbaşa olaraq Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Ulu Öndər Heydər Əliyevin 100 illik Milli Qurtuluşumuzun isə 30 illik yubileyi bu mövzunu bizim üçün bir o qədər də daha əhəmiyyətlidir. Mövzumuzu isə Yeni Azərbaycan Partiyası Neftçala rayon təşkilatının sədri Ülvi müəllim Fərz Əliyev ilə müzakirə edəcəyik. Hoş gəlmişsiniz Ülvi müəllim. Hoş bulduk. Bugünkü mövzumuzda izləyicilərimizin də bildiyi kimi Azərbaycan öz 1991-ci ildə dövlət müstəqilliyini elan edəndən sonra müstəqilliyin ilk illəri demək olar ki, təlatümlü hadisələrlə xarakterizə olunurdu. Bir yandan Ermənistanın Azərbaycana qarşı artan təcavüzü, paralel olaraq hakimiyyət rəhbərliyinin bəyanatları əsasında formalaşan etnik və regional separatizm, hakimiyyət böhranı, mərkəzi hakimiyyətə qarşı baş qaldıran sayılı qiyamlar, iqtisadi sabitsizlik, dövrün demək olar ki, əsas optimal xarakteristikasını ifadə edən anlayışlar idi. Məhz belə bir zəruri halda Ulu Öndər Heydər Əliyev Naxçıvandan Bakıya dəvət olunur. Ulu Öndər xalqının düşdüyü, üzləşdiyi çətin vəziyyətdən onu xilas etmək üçün məhz Bakıya qayıdır. Bakıya qayıdan Ulu Öndər Heydər Əliyev qayıdışından bir neçə gün sonra Ali Sovetin sədri seçilir. 1993-cü il 15 iyun tarixi məhz Milli Qurtuluş günü hesab olunur. Ülvi müəllim, gəlin elə müzakirəmizi bu istiqamətdə başlayaq. 1991-ci ildə müstəqilliyini qazanan Azərbaycanı necə xarakterizə edirsiniz? 91-93-cü illər Azərbaycanı hansı hadisələrlə üz-üzə gəldi və Ulu Öndər Heydər Əliyevin Naxçıvandan Bakıya geri qayıtmasına milli qurtuluşa zərurət yaradan amillər nələrdən ibarət idi? Təşəkkür edirəm Fərhad müəllim. İlk növbədə mən də izləyicilərimizi salamlayıram. Ümumiyyətlə 20-ci əsrin 90-cı illəri Azərbaycan tarixində çox ziddiyyətli, təlatümlərlə dolu bir dövr kimi xarakteriz edilir. Həmin dövrdə tez-tez hakimiyyət dəyişilməsi, naşı insanların hakimiyyət başına keçməsi, ümumiyyətlə idarə etmədən xəbəri olmayan insanların hakimiyyət başına keçməsi böyük bir xaos yaratmışdı və insanlar arasında, xalq arasında çaşqınlıq var idi. Xalq ümitsizlik içərisində idi və tez-tez Azərbaycanın daxilində və xaricində siyasi proseslər baş verirdi ki, bunlardan ən böyüyü daxildə olan qarşıdurmalar idi. Və vəziyyət o yerə qərar çatmışdı ki, hətta ölkə etnik zəmində də bölünmə, parçalanma təhlükəsi ilə üz-üzə qalmışdı. Və bu dövrdə xalqın ümid yeri Ulu Öndər Heydər Əliyev idi. Niyə görə belə idi? Ona görə ki, həm Ulu Öndər Heydər Əliyevin birinci hakimiyyət dövründə Azərbaycan xalqı üçün etdikləri, göstərdiyi xidmətləri xalqı unutmamışdı, qədirli bilən xalqımız. Və həmçinin həmin dövrdə Bakıda, Respublikanın digər ərazilərində bu toqquşmalar, vətəndaş müharibəsi baş verdiyi bir dövrdə Naxçıvanda tamam başqa bir mühit var idi. 1990-cı ilin sentyabr ayında Naxçıvan xalqı, Ulu Öndəri, Naxçıvan Ali Sovetinin sədri seçməklə böyük bir dəyişiklik baş vermiş Naxçıvanda. Belə ki, həmin dəyişikliklərdən, məsələn, 17 noyabr tarixində 90-cı ildə Naxçıvan Sovet Sosialist Respublikası, Muxtar Respublikasında Sovet və Sosialist sözlərinin çıxarılması böyük bir tarixi hadisə idi və üç dəfə Naxçıvan Ali Sovetində Hüseyni Azərbaycan bayrağının qaldırılması daha sonra, bəli, həmin gün. Daha sonralar 91-ci ilin 16 dekabrında Dünya Azərbaycanlığının Həmrəli gününün təsis edilməsi bunlar Ulu Öndərin adı ilə bağlıdır. Və bundan başqa, Ulu Öndər həmin dövrdə Naxçıvanın inkişafı üçün qonşu ölkələrlə iqtisadi əlaqələr yaradı və Naxçıvanda insanların rifahı yüksəlmişdi. Və bunu Bakıda yaşayan və digər yerlərdə yaşayan həm xalqımız, həm də ziyalılarımız müşahidə edirdi və görürdülər ki, Naxçıvan necə inkişaf edir və ona görə də xalqımız və ziyalılarımız Ulu Öndər Heydər Əliyevi Bakıya dəvət eləməyi düşünürdülər. Elədir. Sizin də vurguladığınız kimi, Naxçıvanda olan situasiya demək olar ki, bütün Azərbaycan üçün nümunəvi bir hala gəlmişdi və mən deyərdim ki, Azərbaycanın digər bölgələri Naxçıvan nümunəsini öz coğrafiyasında tətbiq olunmağı arzu edirdi. Və Azərbaycanın digər bölgələrində yaranan o situasiya xalqı artıq belə ifadə eləsə boğaza yığmışdı və xalq
tarixi keçmişinə əsaslanaraq, onun öndər Heydər Əliyevin həm Azərbaycan SSR-yə, həm SSR Nazirlər Sovetində tutduğu postdakı səriştəsinə əsaslanaraq, paralel olaraq 91-ci ildən 93-cü ilə qədər Naxçıvan təcrübəsini rəhbər tutaraq hesab edirdi ki, Azərbaycandakı siyasi hakimiyyətə dəvət olunmaqla bütün Azərbaycanı Naxçıvan nümunəsinə oxşada biləcək. Sizin də qolarınızda haqlı məqamlar var idi. Və mən bu məqamı da haşiyyədən çıxaraq xatırlatmaq istəyirəm. Yəqin ümumiyyəm, siz də, izləyicilərimiz də bunu çox yaxşı bilir ki, 1990-cı ildə Ulu Öndər Heydər Əliyev Bakıya gəlmək istəyəndə o vaxtki rəhbərliyi bunu sərt etiraz edilmişdi. Amma tarix öz sözünü deyir və üstündən 3 il keçmir ki, həmin dövrün hakimiyyəti belə ifadə etsək, yalvarışlı xarşilərlə Ulu Öndərin müstəqilliyini itirmək təhlükəsizcə üz-üzə qalan Azərbaycanı xilas etməyə dəvət edir və Ulu Öndər öz xilaskarlıq missiyasını həyata keçirmək üçün paytaxt Bakıya gəlir və Ulu Öndərin 1993-cü ilin 15 iyununda Ali Sovetin sədri seçilməsindən sonra həm Ulu Öndər Heydər Əliyevin, həm müstəqilliyimizin Respublikamızın qarşısında yeni gündəm reallıq formalaşmışdır və bu gündəmin başında qiyamı yatırmaq gəlirdi. Qiyam yatırılmalıydı, Ermənistanın Azərbaycana qarşı artan təcavüzünün qarşısı alınmalıydı, bir yandan da neft-qazın hasilatı artırılmalı, eyni zamanda ölkənin ixrac potensialına malik olan bir respublikaya çevrilməsi əsas qarşıda duran amillər idi. Ümumiyyəm, siz 1993-cü ilin iyununda Ulu Öndər Heydər Əliyevin Bakıya qayıdışından sonra onun qarşısında duran hadisələri necə görürsünüz və Ulu Öndər bu hadisələri hansı aktuallığını nəzərə almaqla, ardıcılıqla və necə həyata keçirdi, yerinə yetirdi? Demək, Fərad müəllim, bəyək qeyd etdiyiniz kimi, xalq dedi ki, ümitsizlik içərisində idi, təlaş içərisində idi və xalqın ziyalıları bəyata vurguladığı məsələni, xalqın ziyalıları düşündü ki, Ulu Öndərə müraciət etsinlər və biz 91-lər deyirik. 91-lər 92-ci ildə Ulu Öndərə səs qəsdi vasitəsində müraciət edirlər və bu müraciətdə Ulu Öndərdən yeni bir partiyanın yaradılması üçün xahiş edirlər. Və 92-ci il noyabr ayının 21-də Yeni Azərbaycan Partiyası Naxçıvanda təsis edildi və Ulu Öndər onun sədri seçildi. Və siz də vurguladığınız kimi, 93-cü ilin iyun ayında ölkədə qiyam baş verəndə, demək olar ki, ölkədə hakimiyyətsizlik baş vermişdir. Ölkənin baş naziri, Milli Məclisinin sədri, güc strukturları, nazirləri istefaya göndərilmişdi. Və demək olar ki, ölkə heç bir qurum, heç bir şəxs tərəfindən idarə olunmurdu. Sizin qeyd etdiyiniz kimi, həmin vaxtı ilə Ulu Öndərə süni maneələr yaradanlar Ulu Öndəri Heydər Əliyevi yenidən hakimiyyətə dəvət edirlər. Amma Heydər Əliyev orada öz tarixi çıxışlarında da qeyd edir ki, həmin şəxslər mənə dəvət eləsələr də, mən onların təşrifini yox, vaxtı ilə mənə müraciət etmiş ziyalıların təşrifini qəbul edib, yenidən Bakıya qayıtdı. Və bir faktı da qeyd etmək lazımdır ki, o süni maneələrdən biri də Prezidentin yaş məhdudiyyətinin qoyulması idi ki, vaxtı ilə Heydər Əliyevin prezident seçkilərində iştirak etməyinə süni maneələr törətmişlər və həmçinin 1992-ci ilin oktyabr ayında Naxçıvanda da təxribat törətmişlər. Ondan sonra Bakıda Ali Sovetin çıxışlarında, Ulu Öndər haqqında iftira və təxribat xarakterli çıxışlar edirlər, xalqın gözündən salmağa çalışırlar. Amma qədirlilər xalqın seçkilərini unutmaz, Ulu Öndərin Azərbaycan xalqı üçün etdiklərini heç vaxt unutmaz və İyun ayında Ulu Öndəri Bakıya dəvət elədilər, 15 ilində siz qeyd etdiyiniz kimi Ali Sovetin sədri seçildi. Sonra isə 23 iyunda Prezidentin səlahiyyətlərini icra eləməyə başladı və bununla da Azərbaycanın demək olar ki, həyatında iqtisadi çiçəklənmə, inkişaf dövrü başladı. Və ilk öncə Ulu Öndərin qarşısına qoyduğu məqsəd ölkədə baş verən etnik qarşıdurmaların vətəndaş müharibəsinin qarşısını almaq idi. Ulu Öndər hakimiyyətə gəldikdən sonra da siz yaxşı bilirsiniz ki, oktyabr ayında və 95-ci mart ayında da dövlət çevrilişinə cəhdlər olmuşdu və Ulu Öndərin xalqa müraciəti və xalqın dəstəyi nəticəsində bütün o təxribatlar hamısı qarşısı alındı, vətəndaş müharibəsinin qarşısı alındı, insanlarda olan silahlar yığıldı belə deyək və ölkənin iqtisadi inkişafının əsası qoyulmağa başladı. Ölkədə olan qeyri-sabit vəziyyət, təlatümlü vəziyyət, aradan ziddiyyətli vəziyyət aradan qaldırıldıqdan sonra ölkəyə ilk növbədə Ulu Öndərin, biz həmişə Ulu Öndəri uzaq görən siyasətçi adlandırırıq və bunu ona görə adlandırırıq ki, çünki Ulu Öndər hər addımını atanda həmin dövr üçün yox, növbəti 30-40 il növbəti dövr üçün addımlar atmışdı və ilk növbədə ölkəyə investorlar dəvət etmək lazımdır iqtisadi inkişaf üçün və bunun üçün ölkədə
müharibə şəraitinin qarşısı alınmalı idi. Sabiti yaradılmalı. Ulan da hakimiyyətə gəldikdən sonra bilirsiniz ki, üç dəfə Horadiz əməliyyatı keçirildi, uğurlu Horadiz əməliyyatı keçirildi. Bu özü də qarşı tərəfin geriyə tutulmasında böyük xidmətlər olmuş bir əməliyyat idi. Və 94-cü ildə ateşkəsdən sonra artıq ölkəyə investorları dəvət eləməyə vaxt çatmışdı və ölkəmizin zəngin neft qazıntılarından istifadə edib Ulan Dəhr dünyanın inkişaf etmiş ən görkəmli, məşhur neft şirkətlərini, neft işinə məşğul olan şirkətlərini ölkəyə dəvət edildi və 20 sentyabrda əsrin müqaviləsi, Azərbaycanın gələcək taleyini dəyişən əsrin müqaviləsi imzalandı. Və bu, bununla da Azərbaycan iqtisadiyyatının dönüş nöqtəsi, istəyilənmə tarixi başladı. Bundan sonra Ulan Dəhr Azərbaycanda hüquqi islahatların həyata keçirilməsinə başladı ki, özü müəllifi olduğu və komissiyanın Konstitusiya komissiyası yaratdı və Azərbaycan Respublikasının konstitusiyasının hazırlanmasına bağlı göstəriş verdi və 95-ci ilin noyabr ayında konstitusiyamız qəbul olundu. Ümumiyyəm, siz çox maraqlı məqamlara toxundunuz və izləyicilərinizə də yəqin ki, bu məsələlər aydındır ki, 1991-ci ildə müstəqilliyini qazanan Azərbaycan müstəqilliyinin ilk 2 ilində demək olar ki, münaqişənin qarşısının alınması istiqamətində hər hansı bir əməli tədbir görülməmişdir. Əksinə, münaqişə hər keçən gün artırdı və biz keçmiş coğrafiya olaraq Dağlıq Qarabağ adlandırdığımız ərazidən kənara yayılmışdı. Bəlkə o vaxta qədər vaxtı hakimiyyət hesab edirdi ki, Ermənistanın işğalı Dağlıq Qarabağla yekunlaşacaq, amma tarix onu göstərdi ki, işğal Dağlıq Qarabağın ətrafına yayılmağa başladı və nəticə itibarilə Dağlıq Qarabağın ətrafındakı 7 rayonda sərişlərsiz hakimiyyətin səhlənkarlığı ucbatından işğala məruz qaldı. Və məhz Ulu Öndərin siyasi hakimiyyətə qayıdışının təxminən heç bir ili olmamış ölkə başçısının apardığı ardıcıl siyasətlər nəticəsində Bişkekdə ateşkəs protokolunun imzalanmasına nail olduq. Biz ateşkəs məsələsinin sonrakı perspektivdə sizin də bayaq vurguladığınız kimi olub, Ulu Öndər 10 illiklərə hesablanan bir siyasətçi idi. Onun nələrə gətirib çıxardığını sizinlə birgə müzakirə edəcək və eləcə də əsli müqaviləsi 91-93-cü illərin hakimiyyəti dəfələrlə Azərbaycanın neft-qaz potensialını öyrənməyə cəhd eləsələr də, amma güzəştə getmir, kompromisə getmir və neft-qazın hasılatı və ixracı ilə ixracını özündə əks elətdirən müqavilələr imzalanmadı. Ulu Öndər çox yaxşı bilirdi ki, ölkənin iqtisadiyyatı dayanıqlı formaya gəlməlidir, iqtisadiyyat möhkəm olmalıdır, möhkəm iqtisadiyyat diversifikasiyaya məruz qalacaq, ordu quruculuğunun inkişafına töhfələr verəcək, möhkəm olduysa bizim işğalda olan ərazilərimizin işğaldan azad olunmasına gətirib çıxaracaq. Ulu Öndər bunu çox yaxşı bilirdi və hakimiyyətinin birinci ilində həm sizin də vurğuladığınız kimi münaqişə ocağını yatırdı, paralel olaraq iqtisadi inkişafa gətirib çıxaracaq əsrin müqaviləsi kimi 7 böyük ölkənin 11 böyük şirkəti ilə bu layihə kontrakt imzalandı. Bizim üçün müzakirəmizin əvvəlindən də vurğuladığımız bir məqam xüsusi əhəmiyyət daşıyır. Bu da etnik separatizm meyillərinin aradan qaldırılmasıdır. Siz özünüz də çox yaxşı bilirsiniz, izləyicilərimizə də bu məlumdur ki, Azərbaycan polietnik dövlətdir və polietnik dövlətdə hər hansı bir etnik qarşıdurmanın yaradılması mən deyərdim ki, düşmən dəyirmanına su tökməyə bərabərdir. Çünki bu parçalanma meyillərini artırır, parçalanma özü siyasi sabitliyi pozur və həmin dövrdəki hakimiyyətin düşünülməmiş bəyanatlarının nəticəsi idi ki, etnik separatizm meyilləri formalaşmışdı, Azərbaycanın cənubu, şimalı, mərkəzi müxtəlif hissələrə ayrılmışdı. Ulu Öndər isə bundan çıxış yolunu çox yaxşı bilirdi. Ulu Öndərin həmişə xidmət elədiyi, müstəqillik dövründə ifadə etdiyi Azərbaycancılıq ideologiyası var idi. Mən deyərdim ki, Azərbaycancılıq ideologiyası Ulu Öndər Heydər Əliyevin, müstəqilliyimizin və milli qurtuluşumuzun ən böyük məfkürəsi hesab oluna bilərdi və bu məfkürə bütün Azərbaycan coğrafiyasında yaşayan etnik kimlikləri Azərbaycanlı adı altında vahid çətir kimi birləşdirdi. Azərbaycancılıq ideologiyasını siz necə xarakterizə edirsiniz və sizcə bu ideologiya bizə nələr qazandırdı? Heydər Əliyevin görmək istədiyi əsl Azərbaycanlının xüsusiyyətləri nələrdən ibarət edir? Demək, Fərhad müəllim, biz mövzunun ətrafında əvvəldə də qeyd elədik ki, ölkədə həmin o 90-93-cü illər ərzində etnik qarşıdurmanı xarici qüvvələrin törətdiyi bir fitnə idi. Onların məqsədi Azərbaycanın müxtəlif hissələrə bölmək idi ki, özür də qeyd etdiyimiz kimi, cənubda Cənub Muğan Respublikası, şimalda Sazbalçılar, bu tərəfdə Zərbalaşan və hərə bir tərəfə belə də parçalanma meyilləri var idi. Və bu da xarici siyasətin nəticəsi idi, yəni xarici qüvvələrin daha doğrusu Azərbaycan müdaxiləsinin nəticəsi idi.
Və eyni zamanda hakimiyyətdə olanların həmin o xarici müdaxilənin təsirində bəli, düşməsi idi və ölkədə hakimiyyətdə olanın səriştəsizliyindən irəli gəlirdi. Çünki onlar hakimiyyət uğrunda mübarizədə başları qarışmışdı hakimiyyət uğrunda mübarizəyə. Və bu tərəfdən cəhbədəki cəhbədən xəbər yoxdu. Yəni demək olar cəhbə düşmənin üzünə açılırdı. Yəni torpaqlarımız asanlıqla işğal olunurdu. Hətta mən bir fakt qeyd edim ki, hakimiyyət uğrunda mübarizədə bəzi torpaqlarımızı tərəzə çıxartmışlar. Belə deyərdim ki, tərəzə çıxartmışlar. Və bu çox bir çətin məqamda ölkə həqiqətən də parçalanma təhlükəsi qarşısında qalmışdı. Və bu yönlər hakimiyyətə qayıtdıqdan sonra atdığı ilk addımlardan biri də bu parçalanmanın qarşısını almaq olmuşdu ki, mən sizə bir fakt qeyd edeyim. Azərbaycan əlifbası və Azərbaycan dili gününün qeyd olunması Ulumbəyin Azərbaycançılıq ideologiyası ilə bağlı addımlardan biridir ki, həmin dövrdə bəlkə sizə də rast gəlib, Azərbaycan dilinin adının müəyyənləşdirilməsi ilə bağlı bir tədbir keçirildi. Orada Azərbaycan dilinin türk dili kimi səsləndirilməsi və yaxud da başqa formada səsləndirilməsi. Azərbaycan türkü, Azərbaycan türkçəsi. Amma Ulumbəyin qətiyyətlə deyirdi ki, bizim dilimiz Azərbaycan dili olacaq. Biz türk dilli xalqlardanıq, amma bizim öz dilimiz var. Və bu Azərbaycan dili deməklə Ulu Öndər əslində bütün Azərbaycanda yaşayan xalqları birləşdirir. Vahidləşdirir. Çünki Azərbaycanda yaşayan bütün xalqlar, istər talışlar, istər ləzirlər və digər millətlər, asarlı xalqlar hamısı bir ad altında birləşdirildi. Və bu siyasət, biz deyərdik ki, multikulturalizm siyasətinin əsasını Ulu Öndər qoymuşdu və sonralar Cənab Prezidenti İlham Əliyevində vaxtında bu siyasət davam etdirildi. Hamıza məlum oldu ki, 2016-cı ildə ölkədə multikulturalizm ideyanın olması bütün Azərbaycanda yaşayan xalqların vahid bir dil altında, vahid bir din altında birləşməsinə səbəb olmuşdur ki, və sonralar bir fakt ilə qeyd edeyim ki, vətən müharibəsində Azərbaycanın istənilən bölgəsində yaşayan milliyyətindən, dinindən asılı olmayaraq bütün gəncləri, qəhrəmanları birləşib torpaqlarımızı işğaldan azad etmişdilər ki, bu da Azərbaycançılıq vaxtı ilə Ulu Öndər tərəfindən qoyulmuş Azərbaycançılıq ideologiyasının əsasında olmuşdur. Elə ki, var. Ümumiyyətlə, çox maraqlı məqamlara toxundunuz. Mən əminəm ki, izləyicilərimizin bəziləri üçün yeni olan faktları da siz burada səsləndirdiniz. Azərbaycan dili ilə bağlı bir məqama toxundunuz. Mən də izləyicilərimizə məlumat xarakterli bunu çatdırmaq istəyirəm ki, Sovet Azərbaycanının 3 dəfə konstitusiyası qəbul olunub. Sovet Azərbaycanının sonuncu konstitusiyası 1978-ci ildə qəbul olanda Azərbaycan SSR Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi mərhum Ulu Öndər Heydər Əliyev idi. Və məhz Ulu Öndər Heydər Əliyevin təkidi ilə həmin konstitusiyaya Azərbaycan dili dövlət dili kimi daxil edilmişdi. Bəlkə də o dövr üçün İttifaq Respublikalarının heç birinin belə bir imkanı yoxdur. Amma Ulu Öndər Heydər Əliyevin mərkəzi hakimiyyət qarşısında olan nüfuzu, onun peşəkarlığı və səriştəsi məhz belə bir qanunun maddəsinin ora daxil olmasına sirayət eləmişdir. Mən deyərdim ki, bəlkə də digər ölkələrin qısqancılığına səbəb olmuşdur. Ulu Öndərin ilk dəfə birinci dəfə hakimiyyətdə olduğu dövrdə Baş Dövlət Universitetinin 50-li yubileyində Azərbaycan dilində danışmağı, çıxış eləməyi özü biri sensasion bir hadisə idi. Və sonralar dünya Azərbaycanlılarının birinci qurultayının keçirilməsi də Azərbaycançılığın məhkürəsinə xidmət edən bir addım idi və dünyada yaşayan bütün Azərbaycanlıları bu qurultayda iştirak elədi və Ulu Öndərin arzusu həmin qurultayın işğaldan azad olmuş torpaqlarda keçirilməsi idi ki, və Cənab İlham Əliyev tərəfindən, Ali Baş Komandan tərəfindən bu da həyata keçirildi və dünya Azərbaycanlıları Şuşa şəhərində yeməli öz qurultaylarını keçirildi. Heç əbəs yerə demir ki, Heydər Əliyev ən böyük Azərbaycanlı idi və onun Azərbaycançılıq ideologiyası elə Azərbaycan SSR-yə rəhbərlik elədiyi dövrdə də onun daxili bir hissi idi, onun arzusu idi. Sadəcə olaraq bu ideologiya, ideyanın toplumu formasında məhz müstəqillik dövründə ortaya çıxdı. Ulu Öndər, Azərbaycan, Azərbaycan, Ulu Öndər. Bu sözlər bir-birinə assosiasiya olunmuş sözlərdir. Bunları bir-birindən ayrı təsəvvür etmək demək olar ki, mümkün deyil. Siz vətən müharibəsi məsələsini toxundunuz və mən hesab edirəm ki, müzakirəmizin sonuna doğru biz milli qurtuluşdan intibaha hissəsini danışa bilərik. Artıq biz düşünürəm ki, izləyicilərimizin də qənaəti ilə 10 illik tarixə ekskursiya edə bildik
10 illik tariximiz heç də asan olmadı. Müstəqilliyimizin ilk 10 ili keşməkeşli idi. Müstəqil dövlət kimi özümüzü sübut edəcəyimiz illər idi. Və amma 21-ci əsrə daxil olan Azərbaycan 20-ci əsrin 90-cı illərin əvvəllərindəki Azərbaycandan bir çox xüsusiyyətlərinə görə fərqlənirdi. Onun əsas fərqlərindən bir neçəsini mən sizə almaq istəyirəm. Azərbaycan 21-ci əsrə Avropa Şurasının tam hüquqlu üzvü kimi daxil olmuşdur. Artıq bu onun dünya birliyini, beynəlxalq aləmi bərabər hüquqlu tərəfinə çevrilməsi deməkdir. 20-ci əsrin 90-cı illərin əvvəlində bax sizlə də müzakirəmizdə bu gündəmi danışanda bu mövzular yox idi. Amma artıq 21-ci əsr Azərbaycanı fərqli reallıqlarla üz-üzə idi və 21-ci əsrdə əsasən müasir və müstəqil Azərbaycanın adı birbaşa olaraq cənab prezidentimiz İlham Əliyevin adı ilə bağlıdır. Ulu öndər Heydər Əliyevin uzaqgörən siyasəti nəticəsində 10 illiklərə hesablanmış siyasi kurs məhz onun layiqli varisi, oğlu cənab İlham Əliyev tərəfindən davam etdirildi və əgər 21-ci əsrə qədəm qoyan Azərbaycanın gündəliyində beynəlxalq aləmə inteqrasiya məsələsi qarşıdaydısa, prioritet idisə, vaxt gələcəkdir, Azərbaycan dünya birliyinin regionun söz sahibinə çevriləcəkdir. Əgər bayaq sizin də vurğuladığınız kimi əsrin müqaviləsi bizim üçün hava su kimi vacib idisə, vaxt gələcəkdir Cənub Qaz dəhlizi və onun iki əsas qolu olan Trans-Adriatik və Trans-Anadolu layihələrinin Azərbaycan icraçısına çevriləcəkdir. Vaxt bizə bir zaman 1994-cü ildə ateşkəs müqaviləsini imzalamaqla Ermənistanın işğalının genişlənməsini dayandırmaq zəruridirsə, vaxt gələcəkdir Ermənistanın təxribatlarından birinə Azərbaycan ordusunun geniş miqyaslı əks hücum cavabı ilə Şuşa şəhərində belə Azərbaycan bayrağı dalğalanacaqdır və işğalda olan bütün torpaqlarımız qarış-qarış işğaldan azad olunacaqdır. Bu, 21-ci əsr Azərbaycanının həqiqətləri və reallığıdır. Ümumiyyəm, siz 21-ci əsr Azərbaycanını necə xarakterizə edərsiniz? Azərbaycan hansı addımlardan keçdi? 21-ci əsrin başlanğıcında necə idi? Vətən müharibəsində gedən yolu necə keçdi? Və biz vətən müharibəsində əldə elədiyimiz qələbə, mən deyərdim ki, Ulu Öndər Heydər Əliyevin arzuladığı Azərbaycanın ən böyük kulminasiya nöqtəsidir. Demək, Fərar müəllim, mən deyərdim ki, bu gün Azərbaycan dünyanın ən xoşbəxt ölkələrindən biridir. Azərbaycan xalqı dünyanın ən xoşbəxt xalqlarından biridir. Ona görə ki, onun tarixində Ulu Öndər Heydər Əliyev kimi bir şəxsiyyət olmuşdur. Və ona görə xoşbəxtdir ki, Ulu Öndərin layiqli davamçısı bu gün Ali Başkanından İlham Əliyev bizim prezidentimizdir. Və biz bayaq vurğuladıq ki, Ulu Öndərə uzaq gələn şəxsiyyət deyirdi, uzaq gələn prezident deyirdi. Ona görə ki, o atdığı addımları bayaq qeyd edildiyi üçün uzun bir müddət sürmüşdür. Və eyni hal İlham Əliyev, cənab İlham Əliyevdə də müşahidə olunur. Və demək, bir mövzudan az qədər kənara çıxsaq da qeyd edeyim ki, hələ Ulu Öndər birinci dəfə hakimiyyətdə olanda Cəmşid Naxçıvanski adına hərbi məktəbi yaradanda o müstəqil Azərbaycanın ordusunu fikirləşib yaratmışdı. Çünki həmin dövrdə özünüz bilirsiniz ki, ruslar tərəfindən Azərbaycanda hərb sənətindən kənarda saxlanmışdı. Azərbaycanlı gənclər ən çox tikinti sahəsində xidmət göstərirdi. Və bundan başqa biz bayaq əsrin müqaviləsindən danışdıq. Əsrin müqaviləsində cənab prezident İlham Əliyevin qeydlərində var, çıxışlarında var, deyir ki, Ulu Öndərin birinci hakimiyyət dövründə dərin özüllər zavodunun yaradılması yəni neft strategiyasının, neft üzrə Azərbaycan iqtisadiyyatının inkişafına birbaşa təsir edən bir addımlardan biri olmuşdur. Və həmin uzaq görənli siyasəti bu günün cənab prezidentimiz, Ali Başkanımız, cənab İlham Əliyevdə də müşahidə olunur. Vətən müharibəsinə gedən yolda özü bəzən deyir ki, mən özüm nəyin nə vaxt edəcəyini ən yaxşısını mən bilirəm. Həqiqətən də bizim bilmədiyimiz, görmədiyimiz addımları ataraq Vətən müharibəsinə yetişmiş dövrdə Vətən müharibəsi başladı və Azərbaycan xalqının birliyi, qəhrəman övladlarımızın, Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin və Ali Başkomandanın rəhbərliyi ilə torpaqlarımız işğaldan azad olundu. Bugün bütün dünya Azərbaycan xalqını qalib xalq kimi tanınır, Azərbaycan dünyada qalib ölkə kimi tanınır. Artıq regionda olan ölkələr, qonşu ölkələrimiz Azərbaycanla hesablaşır. Azərbaycan bugün sülhün mərkəzi hesab olunur və Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə daha da inkişaf etməyə doğru addımlayır. Bir faktı qeyd eləmək istəyirəm ki, qələbə qazananda, qələbənin birinci ilində Şuşada Azərbaycan və Türkiyə qardaşlığını təcəssüm etdirən Şuşa bəyannaməsi bağlanmışdır. Və həmin bəyannamə Azərbaycanın və Türkiyənin daimi müttəfiqliyinin əsasını qoymuşdur. Həm hərbi əməkdaşlıq, həm iqtisadi əməkdaşlıq, həm hərbi əməkdaşlıq və
xoş təsadüfdür ki, bu günlərdə yeni seçilmiş Türkiyənin yeni seçilmiş prezidenti Cənab Rəcəb Tayyib Ərdoğan Bakıya səfərə gəlmişdi və Cənab prezidentlə görüşdülər. Yenə onlar mətbuatda bircə bəyannamə ilə çıxış edirlər və Azərbaycan və Türkiyə qardaşlığının daimi və olması üçün uğurlar arzuladılar. Bu gün həm də sizin də vurğuladığınız kimi Şuşa bəyannaməsinin də ikinci ili tamam olur. Məhz bu gün bir neçə əlamətdar hadisələrlə xarakterizə ola bilər. Eləcə də Şuşa bəyannaməsi məhz 15 iyun 2021-ci ildə düz 2 il bundan qabaq bugünkü tarixi günə təsadüf eləyir. Biz demək olar ki, müstəqilliyimizdə vətən müharibəsinə qədər olan Azərbaycanın hansı təlatümlərlə üz-üzə olduğunu, bundan necə çıxış yolu tapdığını, necə çiçəkləndiyini və ərazilərini necə işğaldan azad elədiyini sizinlə birgə müzakirə elədik. 1994-cü ildə atəşkəs imzalanında Ulu Öndər çox yaxşı bilirdi ki, bu atəşkəs Ermənistanın işğalının qarşısını alacaq və biz vaxt gələcək, güclənəcəyik və güclü Azərbaycan Ermənistanı öz yerinə oturtmalı bacaracaq. Belə də oldu, Azərbaycanın məğrur, cəsur əsgər və zabitləri 44 gün ərzində zəfər çalaraq Azərbaycan bayrağını 30 ilə yaxın erməni işğalı altında olan bütün torpaqlarımızda dalğalandırmağı bacardılar. Və yəqin izləyicilərimiz də bunu çox yaxşı xatırlayır ki, Cənab İlham Əliyev Şuşa şəhərinin işğaldan azad olunması ilə bağlı xalqa müraciət edən zaman kövrək bir ifadə ilə mən xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim sözləri ilə bu çıxışına başlamışdı və həqiqətən də bugün Ulu Öndər Heydər Əliyevin ruhu şaddır. Çünki o, azad görmək istədiyi Qarabağda bugün böyük bərpa və quruculuq işləri gedir. Nə qədər ki, Azərbaycan var olacaq, nə qədər ki, Cənab İlham Əliyevin siyasəti Azərbaycanın hakim siyasəti olacaq, o qədər də Ulu Öndər Heydər Əliyevin ruhu şad olacaq. Əziz izləyicilər, bugün biz müzakirə mövzumuzu məhz Milli Qurtuluş gününə həsr elədik. Ümid edirəm ki, müzakirəmiz faydalı oldu və biz 1991-ci ildən müstəqillik qazanmış Azərbaycanın təxminən 30 illik bir tarixi dövrünü müzakirə elədik. Hələ Azərbaycanda bu müzakirə mövzuları uzun çəkəcək. Azərbaycan öz müstəqilliyinin ən çiçəklənən dövrlərinə qədəm qoyacaq və bundan sonra da bu müstəqilliyi sabit, çiçəklənən formada davam edəcək. Əziz izləyicilər, bizi izlədiyinizə görə hər birinizə təşəkkür edirik. Gələn görüşlərə dək.